İsveçin Azərbaycandakı səfiri Ingrid Tersman Gəncəyə səfərə gəlib. Şəhər rəhbərliyi tərəfindən qəbul edilən qonağa Gəncənin tarixi, mədəniyyəti, eləcə də burada yaşayıb yaradan dahi şəxsiyyətlər haqqında geniş məlumat verilib. Şəhərdə 3 ali təhsil məktəbinin avtomobil, alüminium və şərabçılıq kimi iri qida və sənaye obyektlərinin fəaliyyət göstərdiyi diqqətə çatdırılıb. Səfir Ingrid Tersman bölgələrə səfəri ilə bağlı təəssüratlarını bölüşüb. Gəncənin zəngin tarixinə nəzər salmaq və burada yaşayan insanları yaxından tanımaq səfərinin əsas məqsədidir. Bu mənim Gəncəyə ilk səfərimdir. Şəhərin müxtəlif yerlərində olduq. İnsanlar çox gülərüz və qonaqpərvərdilər. Xüsusən də gənclərə yaradılan şərait və onların inkişafı üçün görülən işlər məni sevindirdi. Gələcəkdə mədəniyyət sahəsində əməkdaşlıq etməyi düşünürük.